Rusiyanın Volqoqrad vilayətindəki 19 saylı təcridxananın dustaqları qiyam qaldırıblar. Axaras xəbər verir ki, bu barədə Rusiya Federal Penitensiyar Xidməti məlumat yayıb. Məlumata görə dustaqlar qiyam zamanı girovlar götürüblər. Həbsxananın rəisi 45 yaşlı Andrey Deviatov qiyamçılar tərəfindən girov saxlanılır. Federal Penitensiyar Xidmətin bir əməkdaşı da öldürülüb, daha 3 nəfər isə ağır yaralanıb.